Rusiyanın Penza vilayətinin sakini evinə gələn qonaqları baltalayıb. Bir qaz oxu azastinədən xəbər verir ki, 42 yaşlı kişi, 41 yaşlı qadınla 72 yaşlı həmkənlisinin evinə qonaq gəlib. İçki məclisindən sonra ev sahibi qonaqları qovmaq istəyib. Lakin qonaq gələn kişi getmək istəməyib. Ev sahibi balta ilə ona hücum edərək başına 11, əllərinə isə 9 zərbə endirib. Ağır yaralanan şəxs yerindəcə ölüb. Sonra o, qadının 7 dəfə başına, 1 dəfə bədəninə və 3 dəfə əlinə balta ilə zərbələr endirib. Qadın qaçaraq canını qurtara bilib və xəstəxanaya gedib. Ona tibbi yardım göstərilib. Cinayət törədən şəxs tutulub. Faktla bağlı araşdırma davam edir.